Salam şagurlar. Bugünkü dərsimiz ıı, bitmiş formalardı. Yəni bundan əvvəlki dərslərimizdə qeyri-müəyyən, davamlıcı formallara keçdik. İndi isə bitmiş formaları digər zamanlar üzrə deyəcəyik. Bitmiş formalar. Uşaqlar düzəlir. Have üstəgə participle-u yəni Biz bundan əvvəlki dərslərimizdə past pultunun izahını vermişdik. Past pultu ya düzənlər feillərə idi şəkilçisə əlavələməklə qaydalı feillərdə idi. Qaydasız feillərin isə uşaqlar 3-cü sütunu past pultu adını alıbdı. Bir də deyirik fəal bitmiş formacılar həvissə ki, past participle-nəm, yəni past participle-dəndə have-dən sonra id, bir də üçüncü üstən. Bir daha deyirəm, birdən qarışdırarsınız ki, müəllim axı id keçmiş zamanda, have-nə id, niyə yanaş olur? Cəla biz bunu participle dərsin keçəndə ən əvvəldə qeyd etmişdik ki, id-dən əvvəl have-nə və to-binin formaları varsa, bu participle-tudur. Əgər have-nə bir yoxdursa, onda keçmiş zaman demişdik. Bitmiş formanı 4 zaman üzrə açırıq çünki hər forma dörd zaman növüdir. İndiki bitmiş zaman, keçmiş bitmiş zaman, gələcək bitmiş zaman və keçmişə nəzərən gələcək bitmiş zaman. To have-in formalarını əslində biz keçmişdik. Have, has, had bu formalarını bilirik. To have-in indiki zamandakı forması have olduğuna görə, həfəz olduğuna görə, olacaq həfəz participle-to, yəni idiya da qaydası felin ikinci üstünə. Keçmiş davamlı zaman having keçmişi həddi, had-üstə participle-to. To, to have-in gələcək zamanı shall have, will have, yəni ümumiyyətlə uşaqlar Shall will formaların, bütün formaların burdakı düsturların qabağına shall we'll qoysanız yetər. Artıq onun gələcək forması olacaq. Shall have will have plus past participle keçmişə nəzərən gələcək isə should would have plus past participle ilə düzəlir. Bir daha deyirəm. Bitmiş forma, have stəge participle-dur. Participle-u ID-yə də qaydası verilən 3-cü sütundur. İndiki bitmiş, have aspect participle. -tudur. Keçmiş bitmiş, had stəge participle-u. Gələcək bitmiş shall will have plus paspuldu. Keçmişə nəzərən gələcəyisə should bu təfsilis paspultu ilə düzəlirdi. İndi bitmiş formaları ə, indiki zaman üzrə desək, indiki tam bitmiş forma dedik hafəs plus paspultu ilə düzəlir. Ə, sualında uşaqlar istəsəz dərsə qoyum bura. Sualında hafəs keçir. Əvvələ inkarında isə hafəzdən sonra not qoyulur. Uşaqlar qeyd eləyirəm. Bir cümlədə çox həv ola bilər. Məsələn, I have to go. I have breakfast and um I have a sister. Yəni burada da have var, amma bunların sualını have-lə verə bilmərsiniz heavy yalnız istifadə eləmək üçün yanında past pultu olarsa yəni sualı inkarı nə vaxt have-dan verə bilərsiz indiki bitmiş formada başqa formada həfəzlə sual vermə inkar vermək olmaz həfəzdən sonra past pultu varsa yəni bitmiş formadadır bitmiş forma olanda həfəzə də keçə bilər sualını inkarını isə həfəzdən sonra nöqtə olur ümumiyyətcə bitmiş zaman nə deməkdir uşaqlar hansı hərəkəti bildirir nəticəsi göz qabağında olan hətta gəlin belə bir şey deyim Azərbaycan dilində indiki bitmiş zaman, yanmışmışmışmış tərcüm ya, kimi tərcümə olunur ya ibub kimi. Yəni bitib. Mən deyirəm ki, dərslərimi oxumuşam. Nəticə nədir? Hazırdır. Deyirəm ki, o tapşırıqları həll edib. Yəni artıq bitib bu hərəkət. Bunu yazıb oxuyub iblanmış. Ümumiyyətlə Azərbaycan dilində qatışdımın ki, ay bumuş keçmiş zaman şəkilcisi. Yəni sadə nəticəsini deməy də oxumuşam. Ya zumuşam. Yəni bu dəqiqə mənim tapşırıqlarım hazırdır. Nəticəsi göz qabağında olan hərəkətləri birdir. Məsələn deyirsiz keçmiş bitmiş necə ocaq axılmış, keçmişəm. Mən deyirəm ki, dərslərimi oxumuşdum mışdan sonra gəlsə d şəkilçisini qoyub avtomatik onu keçmişə läş. d hissəcəni qoyub onu keçmişləşdirirəm. İndi isə hələ ki indik bitmişdi. Deməli dedik have has been past participle ilə düzəldilir. Sualda have has qabağa keçir, inkarində isə have-dən sonra not qoyulur və qeyd elədik ki, yalnız past participle-lər, yəni yalnız bitmiş zaman olarsa sualda hətfəzlə belə etmək olar. Nətcə ifadə etdiyi hərəkətlər hansılar idi? Nətcəsi göz qabağında olan hərəkətləri bildirir. Ümumiyyətcə biz demişik ki, iki halda, iki halda cümlədə gətiyən bitmiş forma işlətmək olmaz biri inonat plus zaman zərfi olarsa uşaqlar qeyd edirik inonatın əvəzinə sins plus zaman zərfi olmalıdır. Məsələn I have seen her at 5 o'clock deyə bilmərəm. Saat 5-də onu görmüşəm demirəm. Gördüm olmalıdır. İnonas plus zaman zərfi varsa, qətiyən have plus past participle işdə də bilmərsiz cümlədə. Bir də when and what time varsa, qətiyən cümlədə have plus past participle işlənməz. Baxın, when and what time-dan sonra have plus past participle işlənmir. Havez gəlməz. Məsələn, when uh, have you seen her? did madam when nədir? həfsindədir. have istəgä passportu işlənmir. Bir daha deyirəm. İndi bəs deyəcəyik ki, onda məlumən inanət birləz zaman zərfi olsa hansıdır? Azərbaycan dilindəmış keçmiş zaman şəkilçisi olur. Bunu obsesiv forması, formasını, şuhi formasını götürürsüz. Oxudum, yazdım. İnanət birləz zaman zərfi olarsa, keçmiş zaman işlədə bil. When what time varsa, görürsüz uşaqlar. Həfsə birləz passportu ilə işlənmir. Amma əvəzinə n ilə işlənir? Ya idi ya da qaydasız fellərin ikinci stunu, yəni keçmiş qeyri-mən yan yəni zaman ən birinci formamızdan istifadə oluna bilər. Amma uşaqlar, gəlin sizə belə bir şey deyim. İndiki bitmiş zamanın ən böyük göstəricisi since-dir. Baxın, bu harda varsa, bu zamanı özü ilə ora sürüşdürüb aparır. E, yəni özü ilə çəkir o hissi, yəni. Məsələn, baxın, biz qayda olaraq deyirik ki, when and what time-la işlənməsən, həfəzless passportu. Amma siz gəlir durğun qabaçında, qarşısında sense.spotları varsa, həfəzless passport işləna bilər. Artıq özü ilə gətirir onu. E, hətta yaddazdadsa belə bir şey demişdik ki, əgər bir cümlədə keçmiş zaman varsa qətiyən həmin cümlələrdə e, indiki zaman, gələcək zaman işlətmək olmaz. Hətta gəlin mən sizə zaman sxemi ilə belə başa salağım. Biz demişdik, ingilis dilində üç zaman var. Bu ara kəsməni qoyaq. Keçmiş zaman düz 4 zaman var, İndi deyəcəm. İndiki zaman, gələcək zaman və burada bir dənə keçmişə nəzərən gələcək zaman var və bu ara kəsmədir. Keçmiş zaman heç vaxt bu sərhəddi aşıb gəlib nə indiki zamandan uzlaşa bilməz, nə də gəlib gələcək zamandan uzlaşa bilməz. Ə ona görə də deyirik ki, ya indiki ilə gələcək bir-birinə uzlaşacaq, yəni bu tərəfə keçişi yoxdur, ya da keçmiş keçmişə nəzərən gələcəklə. Yeganə bağlayıcı, since bağlayıcısıdır ki, uşaqlar bu bu sərhədi açır. Keçmiş zamandan indiki zamana görüşdürür. Baxam, bir daha deyirəm. Yeganə bağlayıcı since bağlayıcısı ki, bu sənədə aça bilər. Qalan heç bir alda keçmiş zamana indiki zamandan uzlaşdırmırdıq. Bunun da hazır düsturu var uşaqlar. Deməli, since-dən öncə hansı zaman özü ilə sülüşüb gətiribsə, onu işlədir. Have as plus past participle. Digər tərəfində isə keçiləcək ən birinci formamız, keçmiş geyilməyə forma. Görürsüz? İndiki zamandan keçmiş zaman, yəni idiyə də qaydasız fellərin ikinci istənə işlədirik. Məsələn, seen tərcüməsi uşaqlar bəri deməkdir. Məsələn deyirəm ki, I haven't seen her since she graduated. həssəndən əvvəl, hər first possibledən sonra keçmiş gəlməyən zaman. Yəni hazır düsturumuz budur. Deyirəm ki, o məktəbdən məzun olandan bəri onu görməmişəm. Artıq o məzun olubdur, bu qutarıbdır. Nəticə nədir? görməmişəm. Yəni nəticəsi göz qabağında olan hərəkətlərdir. Amma siz bunu hazır düstur kimi də bilə bilərsiz. Since ortada olanda, yəni ə, özünün əvvəl birinci özü ilə işlətdiyi zamanı gətirir, sonra keçmiş gəlmən zamanı. Yəni yeganə bağlayıcıdır ki, keçmiş zamandan indiyə zamanı görüşdürə bilibdir. Amma uşaqlar, bu hər halda, yəni bütün hissələrdə eyni deyil. Tutaq ki, vay. düzə istəyirəm. Telefonundan düşdü. Tutaq ki, belə bir şeydir. belə yazar. Nə deyəcəm? Baxın uşaqlar, bucuna da sins var. Sinsdən əvvəl indiki bitmiş, sonra keçmiş qeydimə zaman belə olmalıdı. Amma uşaqlar, burada fikir versəniz bir dənə də asıq var. Bir dənə də keçmiş zaman var. Artıq iki keçmişin arası qarşısında arasında indiki zaman sıxılar. Siz bunu bir dəfə qoruya bilər keçmişdən. Artıq iki keçmişdən qoruya bilmir. Təkleməsin deyə have-in keçmiş zamanda nə idi? had. Bulacaq he asked i hadn't see, hadn't seen her since she graduated. Mədə deyirəm, bir keçmiş zamandan birindiki zamana görüşdürə bilər, amma iki keçmişdən indiki zamana görüşdürə bilməz. Əvvəldə keçmiş zaman varsa, digər tərəfində artıq haven't you hadn't işlədəcəyik ki, qaydamızda bu artıq var idi. E, since-dən əvvəl həfəz plus past perfect, sonra keçmiş gələn zaman, yəni ID ikinci sütün. Amma since-dən əvvəl bir dənə də ID varsa, ikinci keçmiş zaman varsa, burada da keçmiş zamansa artıq həfəz yox, had işlətmək lazımdır. Sonra uşaqlar, əgər cümədə since eva, since zaman varsa, istəy cümədə həmen keçmiş zaman olsun, əvvəldə fərqi yoxdur. Since eva, since zaman varsa, həfəz plus past perfect işlətməyiniz, yəni artıq müəllimə bu cümədə keçmiş zaman var, indiki zaman qoymuyaq söhbəti yoxdur. Bir sins qaydasında bu qaydanı poza bilərsiz, riayət edə bilərsiz. Sinsə bu sinsdən varsa, həfəz plus pasportu. İstəy cümədə keçmiş zaman olsun, istəy olmasın. Mütləq indiki bitmiş zaman istəyir. Zaman zərfləri hansılardır? Həfəzlə nə pasportu arasında işlənən already, just, never və evə. Məsələn deyim ki, I have already written. Mən artıq yazmışam. Yəni artıq hərəkətim bitib. Just eləndicə yazı qurtarmışam ever and never bunlar have and past bull arasında işlənənlərdir. Past bull arasında sorry. Sonra işlənənlər lately, son zamanlar, recently. Hmm ə bu da son zamanlar hal-hazırda yəni, hal yet uşaqlar ə, yet hələ də deməkdir amma sual və inkarda işlənir. Bir də sonda işlənən before uşaqlar bunun fərqini bilin. ba sonda işlənən before çünki before əvvəldə də gələ bilər, ortada da gələ bilər, sonda da gələ bilər. Sonda olarsa zaman zərfindir. Amma əvvəldə və ortada olanda artıq o ə, bağlayıcı formada daşıyır. Ə, yet isə uşaqlar bir daha deyirəm, elə bilin ki, eyni ilə eyni xüsiyyətə malikdir. İndiki bitmiş zaman ya aldı, mal digəyin çıxardı, mal aldı. Bir daha deyirəm, əgər cümlədə keçmiş zaman varsa, siz orada indiki zaman işlədə bilmərsiniz. Amma siz bir də nə sins istisnadır. Məsələn, yet olan cümlədə indi biz indiki bitmiş zaman deyirik. Əvvəldə keçmiş zaman veribsə, artıq biz yeti keçmiş bitmişdə işlədəcəyik, çünki keçmiş zaman var orada. Sadəcə siz əvəzin sizən olduğu halda dəyişə bilmirsiz amma qalan bütün halda sizin olduğu halda dəyişmirsiz qalan bütün hallarda dəyişməlisiz zamana. İndiki zaman varsa avtomatik keçmişə çevirəsiz. Gələcək keçmiş bitmiş zaman, üst bitmiş zamanlarda ən böyük hissə demək olar ki, e İndiki bitmiş şeydir. Keçmiş bitmiş zaman, having keçmiş zamanı, had üsəg participle. Sualda had ilə keçir, inkarda hadn't olacaqdır. Yenə qeyd edirəm uşaqlar. Bir cümlədə çoxlu had ola bilər. Çox yəni bir çoxlu had görə bilərsiniz. I had a sister, I had to go, I had breakfast at dinner amma bunlarda hads sualı düzəldə bilməz. Yalnız past participle keçmiş bitmiş olarsa düzəldəcək. İfadə etdi hərəkətlər sadə cümlədə işlənməsi üçün mütləq by plus zaman zərfi olmalıdır. Yəni by dan aslıdır. Sadə cümlədə işlənmir. Daşıqlar mürəkkəb cümlədə işlənməsi isə ən azı iki hərəkətdən, keçmişdə baş verən ən azı iki hərəkətdən Ən birinci baş verən halı bitmiş zamanda işlədə bilərsiz, keçmiş bitmişdə. İndi bunu izah edəcəm. Sadə cümlədə işlənməsi mütləq by plus zaman zərfi. Yesterday-ni keçən dərslərdə dedik ki, uşaqlar baxın, yesterday təklikdə olarsa keçmiş qeyrməyən formaya düşür. Yesterday dünən deməkdir. Onsuz da keçmiş zamandadır. Sadəcə formula olaraq desək, ə, sadəcə formula olaraq desək, ə, deyəcək ki, yesterday təklikdə keçmiş qeyrməyəndir. Ət ilə işlənərsə at five o'clock yaddızdsa keçmiş daiminci formadır. And by ilə işlənərsə artıq olur keçmiş bitmiş zaman. Məsələn by five o'clock istədə. Deyirəm ki uh, I had written uh, my lessons uh, by five o'clock istədə. By tərcüməsi can-can deməkdir. Dünən saat 5-əcə dərslərimi oxumuşdum. Vsü so, bu adam altında boş imiş. Yəni 5-əcə bitib hərəkət. Ə, amma 5-də desəm artıq oxuyuram, 5-də davam eləyir. Amma 5-əcəm bitir. Ə, sadə cümlədə mütləq bay plus zaman zərfinəşləndirlər. Yəni öz başına hədisdəki pasibutuna adi halda cümlədə işlətmək olmaz. Faktı ki. 2 isə ikincisi isə aşağıdakı keçmişdə baş verən ən azı iki hərəkətdən birincisi keçmiş bitmiş zamanda olur. Məsələn, təqribən belə bir cümlə deyirəm. Deyirəm ki, yolu gedəndə ə, başa düşdüm ki, kaşlokumu oğurlayıblar. 3 dənə hərəkət var. Mənim yola getməyim, başa düşməyim, yəni anladım ki, başa düşdüm ki, sonra kaşlokumun oğurlanmağı. 3 hərəkət var. Ardıcıl bunları bölsək, yolu gedirəm və resqa ağlama gəlir ki, kaşlokum yoxdur. Ən birinci olan hərəkət hansıdır? Kaşlokumun itməyi.